Salam əziz dəyərli izləcilər. Bu gün sizə Şir bürcündə olanlar üçün göyək nə çıxır əzizlərim. Şir bürcündə olanlar çıxın verdiyiniz qərarlara, yəni diqqətlə, məntiqlə qərarlar verin. Çünki verdiyiniz qərarlardan çox şey aslı ola biləcək. Yəni 103 birbiç deyərlər. Bax elə yəni tez addımlar atmayın, tələsməyin. Yəni ən xırda bir yanlış siz üçün baha-başa gələ bilər. bu həftə bəzilərinin svab işlərlə məşğul ola biləcəksiniz. Ə, əmin olmadığınız bir işə, yəni bax bu həftə çalışın ki, heç kəsə söz verməyin. Məsəl var idi, dilim dilim olasın, söz verəcəksiniz. Yəni söz verib o işin arxasınca gedib, yəni siz özünüzdən aslı olmayaraq o iş alınmıya bilər. Yəni siz özünüzdə pis ola bilərsiniz. Sonra özünüzə də özünüzü danlayaraq ki, niyə mən söz verdim. Yəni bu sizin öz ürəyinizin saflığından, təmizliyindən hərdən bəzilərinizdə biri-bir söz danışanda ürəyiniz o qədər dır ki, o dəqiqə tam bilmirsiniz, onu düzəldəcəksiniz ya yox. O dəqiqə öz boynunuza götürürsüz. Bax o sonra onun əziyyətini də özünüz çəkirsiz, əzizlərim. Çalsın bax bu həftə bəzi risklərdən kənar qalın, əzizlərim. Bəzilərinizin ciddi sıxıntıları ola bilər. Bu həftə yaxşı insanlarla münasibəti çox qurun. Yəni sizin xeyrinizə ola biləcək bax birlərin çox dəyişməyini görəcəksiniz. Yəni biraz e, e, yəni necə deyim? qazançı inamı, e, biraz e, yəni bəki iş vəsifəsi dəyişəcək nəsə. Yəni biraz özünü dartan dartacaq o insan. Yəni biraz sizin yanınızda özünə, yəni sizi siz necə əgər sayırdı səvir edən, indi elə-belə yan keçəcək. O sizi çox təsir edə bilər. Yəni baxıb təəccüblənəcəksiniz ki, bu insan necə idi gör necə dəyişdi. Hər kəsdən uzaqlaşmaq istəyəcəksiniz. Çox çalışqansınız, çox əziyyətlər çəkirsiniz. Yəni zəhmətkeşsiz deyərdim ki, çox zəhmətkeşsiz bəziləriniz. Video odunuzda bəzilərinizin çox ağrılar var elə bir. Bu həftə e, eləsində, elə bir insana aşiq ola bilərsiz ki, sizə aid olmayan bir insana aşiq ola bilərsiniz. Yəni buna görə də biraz sinirlənə bilərsiniz əzizlərim. Adında bəq q hərfi, ö hərfi, e, u hərfi sizi elə bir ki, e, düşünür, sizin haqqınızda çox şeylər düşünür, yəni fikrindən keçirir. A hərfi, y hərfindən xəbər olacaq sizə. Həyatınızda bax dəyişikliklər yavaş-yavaş olmağa doğru gedəcək. Balaca kiçik də olsa bir balaca eviniz olacaq. Narahat olmayın, bəlkə də çoxdan da ev arzundasınız, ev arzulayırsınız. Borclarınız varsa yavaş-yavaş borclarınızı ödəyəcəksiniz. Qarşınızda bax inatçı bir illəri var. Onunla çalışın ki, çox inatdaşmayın. Sürprizləriniz ola biləcək ailə arasında, yəni ərarva arasında, ə, yəni bir mübahisə gedə bilər. Onların arasında qala bilərsiniz. Biraz diqqət edin. Yəni, <coughs> yəni qarşı-qarşıya doğru öz, ə, mübahisə edirlər. Siz də onları bəlkə ayırmaq istəyəcəksiniz, bəlkə də qarışmaq istəyəcəksiniz. Çalışın ki, qarışmayın. Özlə, özləri özləri, yəni özləri anlaşacaqlar. Yavaş-yavaş bağlı qaplarınız yavaş-yavaş açılmağa doğru gedir inana bilmədiyiniz güvəndiyiniz, yəni inana bilmirsiniz ki bu insan sizin yanınıza yalan danışa bilər. Yəni onun yalanlarını görəcəksiniz. Güvəndiyiniz birinin yalanlarını görərək inana bilməyəcəksiniz ki, yəni mən bu insana bu qədərmi güvəndim? məğazində işləyən birləri baxı, çalışın ki, müştərilərinizlə söhbətiniz ay 7-sində söz-söhbət ola bilər, müştəriləni acıdındıra bilərsiz və ya müştəriləriniz sizi acıdındıra bilər. Biraz altdan alın. Yəni iş böyüməmək üçün biraz <coughs> səbrli olun əzizlərim. Rəsmi yerdən bir xəbərlər olacaq sizə. İş axtaranlar üçün xeyirli həftə ola biləcək. Hə, həyatınıza tez yeni bir üzü istəyirəm, yeni bir sevgi gələ bilər. Bax, ə, ayın 4-ü 5-ində sizin aranızda sevgi olan, aranızda məsafə olan birlərlə geri qayıda bilər. Yəni diqqət edin, baxın, yəni geri qayıtmağına yəni qəbul edəcəksizmi? Yəni ona özünüz diqqət etməlisiniz. Çalsın bu həftə xırda məsələlərə girişməyin, sakit olun, öfkənizə hakim olun. Üzləşmə yaşaya bilərsiniz. Diqqətli olun ona görə ki, bax arxanızdan işlər çevrilə bilər bu həftə. Üçüncü şəxsin qarşımağı ilə bağlı aranı ortanı qarışdıranlar ola bilər. Ayın 4-ünə də diqqət edin əzizlərim. Baxtınızda daşıdığınız bir yük var, ağır bir yük var daşıyırsınız, artıq yorulmusunuz elə bir. Elib o yüklərdən çıxacaqsınız, o yükləri endirəcəksiniz həmsənə. Hər şeyi bir zamana buraxacaqsınız, axara buraxacaqsınız. Ailə içində borcla bağlı bəzi məsələləri artıq bağlayacaqsınız. Danışıqlar, söz-söhbətlər gedərək onu, artıq söhbətləri bağlayacaqsınız. Bir yerə köçmə ola biləcək, köçəcəksiniz. Sizi anlayan bir anlayışlı qadın var çevrənizdə, sizi çox yaxşı düşünür, köməyi də deyə bilər sizə. Bu həftə yuxular görəcəksiniz, çox yuxular görəcəksiniz bu həftə. Yəni o yuxuların gerçəyi də ola bilər elə bir. Yəni gördüyünüz yuxular, yəni həyatda da ola bilər ki, gerçəkləşə bilər. Bəzi xəyallarınız da sizi həyatın boşluğuna ata bilər. Biraz, yəni bəzi boş xəyallara dalmayın əzizlərim. Bir mübahisə ola bilər. Bu mübahisə arasında, yəni çevrəndə ola bilər. Biraz diqqətli olun. Hətta elə diqqətli olun ki, məhkəməyə düşülməsin. Yəni Bəzi məsələlər uzana bilər. Qısqanclıqlar var. Sizə özünüzündə qısqanclıq qarşı tərəfə ola bilər. Qarşı tərəfə öz qısqanclığınızla yora bilərsiniz. Onun soyuduğunu hiss edirsiniz. Onu bilin ki, o sizin üzüyə vurmayaraq, bəzi xarakterlərinizi götürməyərək inciyərək, yəni aranızda bir soyuqluq məsafəsi ola bilər. Amma siz həqiqətən də sevdəndə çox sevirsiniz, əzizləməyi də bacarırsınız, sevməyi də bacarırsınız. Amma bəzən qarşı tərəflər sizi anlaya bilmir. Anlaşmamazlıqlar yaranır arasında. Yəni bir problem qısqancılıqdan problem yaşaya bilərsiniz. Sadiqsiniz bir-birinizə. Burda 2 cütlü bir-birinə çox sadiqsiniz. Sizi incidib yoran insanlardan uzaq olacaqsınız hər kəsə paylaşırsınız, hər kəsə dərdinizi deyirsiniz. Yenə necə dərdinizi, ürəyinizi boşalda bilirsiniz. Qarşı tərəfi dinləyə bilirsiniz, qarşı tərəfə öz sevgilinizi verə bilirsiniz. Hətta deyərdim ki, o qədər ürəyiniz açıq, əliniz açıqdır ki, bəzilərinizin hə, ətrafınızda namkör insanlar dolaşır. Yəni bunun çox vaxtı bəziləriniz, yəni gözünüzdən yayındırırsınız, çox şey fikir vermirsiniz elə bir. Elə bil ki, güvənsizlik olub həyatda sizdə, haqsızlıq olub üzərinizdə. Ona görə də, yəni rastınıza gələn insanlar başınız çəkdiyinə görə qarşı tərəfə qarşı inamınız yoxdur, bir sözlə desəm, yəni güvənsizlik var sizdə. Ona görə qarşı tərəf bunu hiss edir, yəni güvənsizliyiniz var. Ona görə o bu güvənsizliyi götürə bilmir. Ona görə o bir oturub ciddi bir söhbətiniz ola biləcək qarşı tərəflə. Çox detallı düşünürsünüz, çox düşünürsünüz. Bəki düşündüyünüzdən başınızda hərdən ağrılar da olur. Zəhmət çəkdiyinin bəhrəsini mükafatını alacaqsınız. Sevdiyin insanla duyğu dolu zaman keçirə biləcəksiniz. Bəziləriniz, bəzilərinizdə bax burada, toyə hazırlıq edirsiniz. Bəlkə də qardaşınızdır, bəlkə də bacınızdır, bəlkə də ən yaxının qolunuzdur. Bir hazırlıq işləri gedir. Qonaqlarınız olacaq. Hərdən içinizdə bir boşluq yaradırsınız. Elə bir hərdən içinizdə keçmişi düşünərək sinir gəlir, əsəb gəlir, öfkü gəlir, kin gəlir. Nəsə almaq istəyəcəksiniz. Elə bir biraz pul yığırsınız. Niyyətiniz var. <coughs> Çalışın ki hər şeyi tələsməyin. Hər bir iş ən atmağa və ya bu işə həkmə tez olmalıdı, tələsməyin. Çünki yavaş-yavaş öz işləriniz qaydasına düşəcək. Yeni təkliflər ola biləcək sizə. Çalışın bax bu həftə diqqətlə, məntiqlə düşünün. Yəni bir işi etmək üçün yenə təkrarlayıram, 100 dəfə, 100 dəfə fikirləş, bir dəfə ilə bax belə yəni 104 bir biç bir sözlə bunları edin əzizlərim. Ayın 4-ündə biraz diqqətli olun. Bəzi işlər çevrilə bilər arxanızdan. Və bir də bax vurğulayım sizə ki, bax ayın 4-ündə ona görə bax diqqətli olun ki, başqalarının xatasını, başqalarının səhfini sizin üzərinizə ata bilərlər. Dediqodlarınız var. Biraz diqqətli olun, əzizlərim. İnsanların sizə güvəndiyi siz üçün çox əhəmilidir. Çox Şanslısınız elə bir dağ kimi durmuşsunuz, yıxılmırsınız. Ona görə də bəzi sizi necə deyərlər, qısqananlar, düşmənlər, bunun gözü götürməyənlər var sizi. Diqqətinizə görə var olun, sağ olun.